Dostlar, səhər tezdən oxumaq da faydalıdır. Dünya təcrübəsində geniş yayılmış səsli dərsliklər artıq ölkəmizdə də layihələşdirilib. Müxtəlif janrlardakı kitabların səsləndirilməsi və səsli versiya olmasına baxmayaraq, belə dərsliklər yeni hazırlanmağa başlanıb. İlk nümunə isə 6-cı sinifin ədəbiyyat kitabıdır. Səsli dərsliyə qədər Azərbaycanda bir sıra səsli kitablar səsləndirilib. Ancaq dərsli olaraq, orta təhsil məktəblərində dərsli olaraq hazırlanması ötən tədris ilində Təhsil Nazirliyinin həyata keçirdiyi Təhsildə İnkişaf və İnnovasiya üzrə 2-ci qrant müsabiqəsində biz layihə təqdim etdik səsli dərsliyi adında. Və burada nəzərdə tutulmuşdu 6-cı sinifin ədəbiyyat dərsliyinin səsləndirilməsi və Təhsil Nazirliyi layihəni dəstəklədi və biz həyata keçirdik. Fənnin səsli dərsliklərə tədrisi nəticəsində bütün şagirdlərin İKT-dən səmərəli istifadəsinə nail olmaq, müasir texnologiyalar əsasında resurs yaradaraq, görmə imkanları məhdud şagirdlər üçün bu kitabı əlçatan etmək mümkündür. Dərslikdəki bədii mətnlər professional səviyyədə səsləndirilərək sayta yerləşdirilir, kompüter, telefon, planşetə yüklənə bilən resurslarla şagirdlərin qavrama, öyrənmə prosesi asanlaşdırılır. Sayta daxil olmaq üçün ilk öncə səsli dərslik az saytına burada göstərdik. Səsli.az və saytda aşağı hissəsində layihə haqqında saytın yaranma səbəbləri, hansı təşkilatlar tərəfindən maliyyələşdirilib dərsliklər, onlar haqqında informatik məlumatlar var. Yuxarı hissədə isə dərsliklər siniflər üzrə göstərilib. 5-ci sinif, 6-cı sinif, hələlik 7-ci sinif. Bunların hər hansı birinin üzərindən klikləməklə həmin siniflərin dərslərinə istifadə edə bilərik. Hal-hazırda basaq 6-cı sinif ədəbiyyat dərsliyini klikləyək. Burada da bölmələr şəklində, dərsliyin içərisində daxili bölmələr şəklində verilib hər bir ardıcılıqla giriş hissəsi, bədii əsərlərdə təsvir, bədii əsərlərdə təsviri nəql etmə və sinifdən xaric oxu və hər bir bölmənin alt başlıqlarında dərslər ayrı-ayrı şəkildə göstəriliblər. Deyək ki, şagirdin bu günləri hansısa mövzunu keçibsə, buradan rahatlıqla sayta daxil olub, həm dinləyə bilir, eyni zamanda yükləyə bilir. Səsli dərsliklər səlis danışıq, natiqlik bacarığının inkişaf etdirilməsində, şagirdlərin zehni fəaliyyətlərinin stimullaşdırılmasında mühüm rol oynayır. Könül Məsimova, Fərid Ələkbərli, Tele Səhər.